İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycanla imzalanan yeni qaz müqaviləsi barədə danışıb. Qardaş ölkənin lideri Türkiyənin enerji təhlükəsinin təmin edildiyini deyib. Ciddi tədbirlər görmüşük. Bundan sonraki prosesdə də görəcəyik. Azərbaycanla imzalanan anlaşmaların hamısı ehtiyat tədbiridir. Rusiya ilə müqavilələrimiz çox həssasdır. Bu həssaslığımızı davam etdiririk. Rusiya ilə, İranla, Azərbaycanla imzalanan belə anlaşmalar bizim böhranlar yaşamayacağımızı işarədir. Sadəcə İngiltərə deyil, bir çox qərb ölkələrində problemlər davam edir. Bizim indi belə bir problemimiz yoxdur. Qeyd edək ki, Türkiyənin Enerji və Təbii Sərvətlər Naziri Fatih Dönməz Azərbaycanla Türkiyənin yeni təbii qaz müqaviləsi imzaladığını açıqlayıb. Təqribən 30 il ərzində Ermənistan İran ilə əlbir olaraq Azərbaycanın keçmiş işğal altında olan ərazilərində Avropaya narkotik vasitələrin daşınması üçün istifadə edib. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Müstəqil Dövlətlər Birliyinin Dövlət Başçılarının Şurasının videokonferans formatında keçirilən iclasındakı çıxışında deyib. Prezident vurğulayıb ki, ötən il Azərbaycan daha əvvəl Ermənistanın nəzarətində olan İran ilə 130 kilometrli dövlət sərhədi üzərində nəzarət bərpa etdikdən sonra İrandan Azərbaycanın Cəbrayıl rayonu ərazisindən keçməklə Ermənistana oradan da Avropaya narkotik vasitələrin daşınmasının yolunu kəsdi. Azərbaycan-İran sərhədinin digər sahələrində bizim tutub saxladığımız heroinin həcmi əvvəlkilərə müvafiq dövrü ilə müqayisədə 2 dəfə artıb. Bu deməkdir ki, Ermənistan təqribən 30 il müddətində İranla əlbir olaraq Azərbaycanın keçmiş işğal altında olan ərazilərindən Avropaya narkotrafik üçün istifadə edib. İşğal dövründə dəfələrlə bəyan etmişdim ki, işğal altında olan ərazilər narkotik vasitələrin daşınması və beynəlxalq terrorçuların hazırlanması üçün istifadə edilir. İndi bu artıq sübut edilmiş faktor deyə dövlət başçısı bildirib. Azərbaycan ordusunun bölmələrini arazlayan yaşayış məntəqəsi istiqamətində güya atəş açması barədə Ermənistan tərəfinin yaydığı əsassız məlumatlar həqiqətə uyğun deyil və tamamilə yalandı. Axaraz bu barədə Azərbaycan Müdafiə Nazirliyinə istinadən xəbər verir. Müdafiə Nazirliyi bildirir ki, qarşı tərəf bu kimi yalan məlumatlar yayaraq növbəti təxribatlarına zəmin yaratmağa çalışır. Azərbaycan ordusunun bölmələri istənilən təxribatların qarşısını qətiyyətlə alacaq. Zəngəzur nəqliyyat dəhlizinin açılmasına daha çox siyasi maraq Azərbaycan və Ermənistan deyil, məhz Rusiya göstərir. Bu sözləri Rusiyalı tarixi hərbi ekspert Oleq Kuznetsov deyib. Rusiya Prezidenti Vladimir Putin erməni başnaziri xalçı üzərinə çağırıb. Moskvada başa düşürlər ki, Zəngəzur nəqliyyat dəhlizi nə qədər gec açılarsa Rusiyanın regiona təsiri bir o qədər də azalacaq. Üstəlik, bu səbəbdən Nikolu biraz sıxmaq lazım idi. Rusiya prezidenti Sambo üzrə qara kəmər sahibi olduğundan bunu çox peşəkarlıqla edə bilib. Kremldə Paşinyanın sözün əsl mənasında qollarını vurdular deyə Rusiyalı tarixçi bildirib. Türkiyə ordusu Suriyada yeni hərbi əməliyyatlara hazırlaşır. Bu barədə adının açıqlanmasını istəməyən türk rəsmilər Reuters agentliyinə açıqlama verib. Bildirilir ki, Rusiya və ABŞ-la aparılan danışıqlar nəticə verməsə, Türkiyə PKK-ya qarşı əməliyyatlara başlayacaq. Məlumata görə, Tel Rifat bölgəsi əsas olmaqla hücumların təşkil edildiyi bölgələrin terrorçulardan təmizlənməsi gündəmdədir. Suriyada yeni hərəkatın nə zaman başlayacağı məlum deyil. Lakin türk silahlı qüvvələri və Milli Kəşfiyyat İdarəsi hazırlıq görür deyə açıqlamada bildirilib. Qeyd edək ki, Prezident Rəcəb Tayyip Erdoğan Türkiyənin səbrinin daşdığını Suriyada yeni əməliyyatların başlaya biləcəyini ifadə etmişdi. Rusiya, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri oktyabrın 15-də Minskdə görüşdülər. Görüşdən bir neçə saat sonra Qarabağın sülhməramları nəzarət altında olan hissəsindən açılan snayper atəşi ilə hərbiçimiz şəhid edildi. Beləliklə, növbəti dəfə Azərbaycan və Ermənistan arasında yüksək səviyyədə danışıqlar ərəfəsində hərbi təxribat törədildi. Bəs danışıqlara kölgə salan, Azərbaycanla Ermənistan arasında gərginliyi artıran və bu
hadisələr kimin marağındadır? Yeni Sabah az xəbər verir ki, məsələ ilə bağlı siyasi ekspert Elman Vəliyev Modernada danışıb. Onun fikrincə adətən Mansar xasında nəticə olmayan zaman cəbhə xəttində gərginlik yaransa da, son hərbi təxribatlar bu baxımdan istisna təşkil edir. Rusiya tərəfinin vasitəçiliyi ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü oldu. Görüşdə Azərbaycan tərəfi bir daha bəyan elədi ki, Ermənistanla münasibətləri nizamlamaq mümkündür. Görüşdən sonra tərəflər arasında yeni atəşkəs rejimi pozulub. Ancaq bu çox da problem yaradacaq bir məqam deyil. Diplomatiyada əgər tərəflər masa arxasında dialoq edərsə, ancaq diskusiyadan sonra hərb meydanı qızışarsa, bu danışıqların yaxşı getmədiyindən xəbər verir. Amma bu dəfəki atəşkəs pozuntusunu bu kateqoriyanın müəyyən istisnası kimi verə bilər. Çünki hər iki tərəf danışıqlar aparılmasına razıdır. Səhv etmirəmsə Nikol Paşinyan MDB konfransında Azərbaycanla uzlaşmağın mina xəritələrindən geri verilməsinin, kommunikasiya sistemlərinin bərpa edilməməsinin, hətta Azərbaycanın Naxçıvanla dəmir yolu vasitəsilə əlaqə saxlaya biləcəyini mümkün olduğunu bildirib. Azərbaycan tərəfi də çıxış edərək, Azərbaycanın ərazi bütövlüyünün tanınması qarşılığında Ermənistanla anlaşmağın mümkün olduğunu söylədi. Elman Vəliyev Bakı ilə İrəvan arasında hərbi gərginlikdə Ermənistanın daxilində, xaricində olan qüvvələrin həmçinin Rusiyanın maraqlı olacağını təxmin edir. Tərəflər arasında danışıqlar prosesləri gedir. Ancaq Ermənistana bəzi daxili və xarici təhrikçilər maneələr yaradır. Tərəflər arasında danışıqların getməsini istəmir və cəbhədə tərəflər arasında nifaq salırlar. Digər bir yandan belə hallara sülhməramlar cavabdeh olmalıdır, çünki onların öhdəliklər atəşkəsi bərqərar etməkdir. Ancaq ara-sıra atəşkəsin pozulması Rusiya tərəfinin də işinə yarayır. Üç tərəfin xarici işlər nazirlərinin görüşü əsnasında Lavrovun sülhməramlar tərəflər arasında sabitliyin qorunmasında əllərindən gələni edirlər deməsi də mühüm amildir. Yəni sülhməramlar olmazsa tərəflər arasında atışmalar güclənə bilər. Bunlara baxmayaraq zənn edirəm ki, tərəflər uzlaşma əldə edə biləcəklər. Ermənistan bölgədə heç bir sərhəd dəyişikliyinə icazə verməyəcək. Konkret az erməni mətbuatına istinadən xəbər verir ki, bu fikirlər Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan səsləndirib. O bildirib ki, Azərbaycan tərəfinin Ermənistan ərazisindən keçən bir dəhlizin açılması ilə bağlı bəyanatları hazır ki, danışıqlardan kənara çıxır. Azərbaycan tərəfinə güc nümayişinə gəlincə, Qriqoryan vurğulayıb ki, Ermənistan ordusu ölkənin ərazi bütövlüyünü qorumağa hazırdır. Ancaq Qriqoryan bu fikirləri səsləndirərkən 44 gün ərzində Azərbaycan ordusunun erməni silahlı birləşmələrini necə məhv etdiyini də yəqin ki, xatırlayıb. O zaman səsləndirdiyi fikirləri boş söz yığınından başqa bir şey olmadığını da anlayıb. Armen Qriqoryan daha sonra əlavə edib ki, Ermənistan bölgədə heç bir sərhəd dəyişikliyinə icazə verməyəcək. O beynəlxalq konsensusun mövcudluğuna əsas gətirib, lakin Qriqoryan və onun timsalında Ermənistan rəsmiləri də yaxşı anlayırlar ki, Azərbaycan delimitasiya və demarkasiya prosesini axıra kimi həyata keçirəcək və öz sərhədlərini müəyyən etmək üçün bütün lazımi addımları atacaq. Əliyev MDB Dövlət Başçıları Şurasında Azərbaycanın Ermənistanla sərhədlərin delimitasiyasına və sülh sazişinə dair danışıqlara hazır olduğunu bildirdi. Və Azərbaycan qalib ölkə kimi münasibətləri normallaşdırmağa hazırdır qeydilə, bütün danışıqların Bakının şərtləri çərçivəsində ola biləcəyinin mesajını verdi. Paşinyan çıxışında Azərbaycana qarşı ənənəvi ittihamları saxlasa da Əliyevin şərtləri ilə razı olduğu görünür. Sərhədlərin delimitasiyası prosesinə hazırdılar. Bütün kommunikasiyanın açılmasına hazırdılar. Bura Ermənistanın Azərbaycan vasitəsilə Rusiya və İranla əlaqə qurması və Azərbaycanın Ermənistan ərazisi vasitəsilə Naxçıvanla dəmir yolu və avtomobil yolu əlaqəsi qurması daxildir. MDB iclasından öncə Moskvada Putinlə görüşdə Paşinyana bölgədə atılması vacib olan addımlar izah edilib, sərhədin delimitasiyası və kommunikasiyanın açılması ön plandadır. Lakin Paşinyan Əliyevin sülh sazişi tələbini Minsk qrupu çərçivəsində müzakirə etməyi istəyir. Bakının cari hədəfi sərhədin delimitasiyasının başa çatdırılmasıdır. Bu, sülh sazişinin hansı platformada müzakirə edilməsindən asılı olmayaraq, Azərbaycanın masada əlini daha da gücləndirəcək. Nikol, Türkiyə ilə münasibətlərin normallaşmasına hazır olduqlarını və bunun da Rusiyanın vasitəçiliyi ilə ola biləcəyini qeyd etdi. Soçi və Moskva görüşündə müzakirə edilən məsələlərdən biri də
Ankara-İrəvan münasibətlərində Moskvanın vasitəçilik etməsi idi. Regional münasibətlərin Ankara-Moskva ikilisi tərəfindən qurulması, sülh sazişi masasında Minsk qrupunun digər iki həmsədr ölkəsinin, ABŞ və Fransanın mümkün iştirakını formalaşdırır və bu Ermənistanın əlini zəiflədir.